Naxçıvan şəhərindəki Heydər Əliyev Muzeyinin qarşısında Zəfər gününün 5-ci ildönümü münasibəti ilə konsert proqramı və atəşfəşanlıq keçirilib. Hörmətli qonaqlar, əziz tədbir iştirakçıları, sizi Naxçıvan şəhərində keçirilən 8 noyabr Zəfər gününün 5 illiyinə həsr olunmuş möhtəşəm bayram konsertində xoş gördük. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli, dövlət, hökumət nümayəndələri, Ali Məclisin deputatları, Muxtar Respublikası sakinləri və qonaqlar konsertə baxıblar. Konsert proqramında uşaq musiqi və incəsənət məktəblərinin şagirdləri, Şərur Xalq Yallı ansamblı və Naxçıvan Dövlət Filarmoniyasının rəqs kollektivləri şən əhval-ruhiyyəli rəqs və kompozisiyalar təqdim ediblər. Naxçıvan Dövlət Filarmoniyasının solistləri qələbə ovqatlı ifaları ilə bayram konsertinə xüsusi rəng qatıb, çıxışlar alqışlarla qarşılanıb. Bir anamdan, bir də səndən bu dünyada doya bilmirəm, ey vətən. Sonda nümayiş etdirilən möhtəşəm atəşfəşanlıq maraqla izlənir. Qeyd edək ki, konsert Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyinin dəstəyi, Naxçıvan şəhər icra hakimiyyəti və Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirliyinin birgə təşkilatçılığı ilə baş tutub. Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, Azərbaycanım.